Naxçıvanda narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olan şəxs saxlanılıb. Naxçıvan Muxtar Respublikası Daxili İşlər Nazirliyinin Narkotiklərlə Mübarizə İdarəsinin əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində narkotik vasitələrin saxlanılmasında, istifadəsində və daşınmasında şübhəli bilinən Firdovsi Vəliyev saxlanılmış, onun yaşadığı mənzilə baxış zamanı küllü miqdarda narkotik vasitə olan marixuana aşkarlanaraq götürülmüşdür. Faktla bağlı cinayət işi başlanılıb. Araşdırmalar davam etdirilir.